Biz yaxın günlərdə baş tutacaq müşavirlərin görüşünə çox müsbət baxırıq. İnanıram ki, bu görüşdən sonra, əgər hər şey səmimidirsə, liderlərin görüşü də ola bilər. Bunu Ukrayna Prezidenti Vladimir Zelenski, Fransa Prezidenti Emmanuel Macronla görüşdən sonra keçirilən mətbuat konferansında deyib. Zelenski Rusiya Prezidenti Vladimir Putinlə müzakirə ediləcək məsələlərin olduğunu bildirib. Ukrayna çox səbirlidir, çünki müdrikdir. Hesab edirəm ki, bu təkcə Ukrayna üçün deyil, bütün Avropa üçün, eyni zamanda və Rus xalqı üçün də çox vacibdir. Çünki səbrimiz qarşı tərəfdən deeskalasiyaya təsir göstərə bilər. Biz ölkəmizi müdafiə edirik və öz ərazimizdəyik. Səbrimiz təxribatlara təsir edə bilər. Rusiya tərəfi təhlükənin olduğunu başa düşürsə, bu müsbət nəticədir. Şəxsin sözünə yox, əməllərinə, hərəkətlərinə inandığını deyən Zelenski, deyilən sözləri hərəkətlərlə, addımlarla sübut etməyin vacib olduğunu qeyd edib. Fransa Prezidenti Emmanuel Macron qarşıdakı həftələr və aylarda vəziyyətin sabitləşməsinə nail olmaq və yeni zəmanət mexanizmləri vasitəsilə davamlı deeskalasiyaya başlamağın vacib olduğunu bildirib. Bu kontekstdə göstərdiyiniz soyuqqanlılıq bütün tərəflərin sözdə və əməldə göstərdiyi təmkin vacibdir. Bu, böyük regional gərginlik dövründə Kiyevə səfərim Ukraynanın dayanıqlılığına və iqtisadiyyatına inamın nümayişidir. Buna görə də biz əlavə layihələr maliyyələşdirmək üçün 1,2 milyard avroya yaxın təhlükəsizlik istiqrazları cəlb etmişik. Beləliklə, iqtisadiyyatınıza və bu ölkənin sabitliyinin göstəricisi olan bu layihələrə etimadımızı göstəririk. Macron həmçinin Putinlə danışıqlar zamanı Rusiya dövlət başçısının eskalasiyaya təşəbbüs etməyəcəyini qeyd edib. Məncə bu vacibdir. Qeyd etdim ki, ikinci vacib element odur ki, Belarusda daimi hərbi baza olmayacaq və oraya hərbi texnika yerləşdirilməyəcək deyə Emmanuel Macron əlavə edib.